Romantizm əslində dindən kənar psixologiya olmasına baxmayaraq, bəzən səhfən din adı altında da insanlara təsir edir. Həqiqi dinlə romantik din anlayışı arasındakı ən mühüm fərq isə ixlasdır. İxlas bir işin yalnız Allahın rizasını qazanmaq üçün edilməsidir. Halbuki romantik din anlayışında başqalarının rizasını qazanmaq və ya romantik duyğuları təmin etmək daha vacibdir. Allah Quranda onun rizası üçün edilməyən ibadətlərin keçərsizliyini belə bildirmişdir. Vay halına o namaz qılanların ki, onlar öz namazlarından qafildirlər, göstəri üçün edirlər. Romantizm ixlası aradan qaldırır, dini romantik ehtiyacların təmin edilməsi üçün yaşanır. Beləcə insanlar batil din anlayışına sürüklənirlər. Dini ancaq psixoloji rahatlıq vasitəsi kimi görürlər. Allah insana ağlını işlətməyi və ağlı ilə iman gətirməyi əmr etmişdir. Halbuki romantik din anlayışında ağıl aradan çıxır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də bir hədisində ağlı olmayanın dini yoxdur buyurmuşdur. Bir çox din anlayışında insanın özünə əziyyət verməsi dəyərli davranış hesab olunur. Özlərini çarmıxa çəkərək Həzrəti İsa aleyhissalama yaxınlaşdığını düşünən xristianlar var. Budizmdə ac qalmaq və ya narahat yerlərdə yatmaq müqəddəs hesab edilir. İslam bu cür romantik anlayışlardan uzaq və realdır. Çünki Allah haqqın özüdür. İnsan bu haqqı qavramaq üçün romantizmdən xilas olmalı, realist olmalıdır. Allahın istədiyi kimi imana sahib olmaq ancaq ağılla mümkündür.